Bəli, hörmətli tamaşaçılar, bugün Azərbaycan musiqisi Qarabağda, Şuşada və digər bölgələrimizdə səslənir. Bugün müxtəlif festivallar keçirildi Qarabağda və beləliklə biz Qarabağın bir daha Azərbaycana məxsus olduğunu, Azərbaycan mədəniyyətinin elə Qarabağda, Şuşa dağları ətrafında səslənməsi ilə nə qədər mədəniyyətimizə sahib çıxdığımızı və onu inkişaf etdirdiyimizi göstərmiş olduq. Yeri gəlmişkən elə Oxuyur Vətən layihəsi də Qarabağın işğaldan azad olunan müxtəlif bölgələrində, rayonlarında və şəhərlərində də səsləndirildi və beləcə biz öz musiqimizi o doğma diyarda bütün dünyaya səsləndirərək çatdırmağı bacardıq. Bugün Kəlbəcərdən danışırıq. Kəlbəcərin azad olunması əlbəttə ki, bizim əldə etdiyimiz ən böyük uğurlardan biridir ki, qələbəmizin, Kəlbəcərin işğaldan azad olunmasının birinci il dönümünü yaşayırıq və bu münasibətlə biz səhər çağını məhz Kəlbəcərə həsr etmişik. Kəlbəcərin tarixi memarlıq abidələri ilə yanaşı, təbii ki, onun zəngin təbii sərvətləri də var ki, onlar barədə biz mütləq danışacağıq və Kəlbəcərin turizm potensialı nədən ibarətdir? Bununla bağlı biz studiyamıza dəvət etdiyimiz qonaqla müzakirəmlərimizi başlayacaq və davam etdirəcək. Studiyamızın qonağı isə Dövlət Turizm Agentliyinin sədr müavini Kənan bəy Quluzadədir. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir. Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan bəy bugün studiyamızın qonağıdır. Bugün münasibətilə sizi də ürəkdən təbrik edirik. Və gördüyünüz kimi, yəqin bəlkə də ilk dəfə görürsünüz, hə? Kəlbəcər balı, Kəlbəcər torpağı, Kəlbəcər torpağının yetişdirdiyi meyvələr və isti su, mineral suları. İcazənizlə, mən bugün sizə bu isti sudan, Kəlbəcərdən dünən gətirilib, təzə babı sudan, sizə də təbii ki, necə deyərlər, ikram etmək istəyirəm. Siz də dadına baxın. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Bugün Kəlbəcərin işğaldan azad olunması bizi sevindirir və böyük turizm potensialı yaranır ki, biz bununla bağlı ümidlərimiz çox böyükdür. Bilirik ki, ötən ilin avqust ayında Cənab Prezident özü Kəlbəcərə səfəri zamanı orada yenidən qurma işlərinə rəsmən start verdi və bundan sonra davamı da gəlməkdədir və bu da bizə böyük ümidlər bəxş edir. İstəyərdim elə bu mövzu ilə bağlı fikirlərinizi eşidə, qarşıya qoyduğumuz məqsədlər nədən ibarətdir, hansı işlər görürük? Kəlbəcər unikal bir regiondur və Kəlbəcərin turizm potensialı çox zəngindir, fantastik bir turizm potensialı var. Həm ərazisi, həm təbii sərvətləri imkan verir ki, Kəlbəcərdə bir çox növ turizmi inkişaf etdirək biz və artıq planlarımız var bununla bağlı. Hal-hazırda bilirsiniz ki, Kəlbəcərdə müvafiq infrastruktur qurulur, yəni yol infrastrukturudur, qonşu regionda, Laçında hava limanının tikintisi nəzərdə tutulub ki, bu da turizmin inkişafına öz tövbələrini verəcək əlbəttə ki. Kəlbəcərdə bir şəhər, bir qəsəbə, 145 kənd var, yəni ki, hələsi özünə görə unikal bir yerlərdir. 30 minə yaxın bulağı var, ancaq isti su 4 milyard litrə yaxın, yəni su çıxır isti sudan və yeganə, yəni belə mənbə deyir ki, fərqli dadı var, bax, fərqli dadı var. Mən uşaq vaxtı içmişəm bunu. İçmişsiniz, mən isə içməmişəm, amma yəni dadı inanın ki, insana fərqli hisslər yaşadır, bəlkə də elə o torpaqdan gəldiyi üçün, amma siz bilərsiniz, yəni eyni dadıdır mı? Yəni təbii dadı necə olsa da Kəlbəcərdən gəlib deyən ən dadlısı, ən dadlısı da əslində. Doğrudur. Biz Kəlbəcərdə planlarımız var ki, ilk növbədə əlbəttə ki, isti su ilə bağlıdır. İsti su, yəni işğaldan əvvəl orada iki sanatoriya yerləşirdi və ildə təxminən 50 min nəfər isti suda dincəlirdi, istirahətini edirdi və s. Və biz nəzərdə tuturuq ki, ora bərpa olunacaq, yenidən qurma işləri aparılacaq və isti su yenidən turizm mərkəzinə çevriləcək. Amma bu tək isti su ilə bitən məsələ deyil, çünki orada başqa digər rekreasiya zonalarının yaradılması, turizm rekreasiya zonalarının yaradılması nəzərdə tutulur. Bu növbəti istiqamət isti sudan başqa bu Lex istiqamətidir ki, orada bilirsiniz, həm çaylar axır, Lex çayı axır, həm qala var və qalanın divarların hündürlüyü ancaq elə 8 metrdir. Ölkə əhəmiyyətli bir abidədir və orada bir turizm məskəninə çevriləcək. Qamışlı Vəng istiqaməti var ki, orada çayın üzərində, misal üçün, turizmin inkişafı nəzərdə tutulub. Vəngin özündə çox zəngin meşəsi var. O daha bir rekreasiya zonasıdır. Və Zülfüqarlı. Zülfüqarlıda bilirsiniz ki, geyzer var və o geyzerdə
bizim üçün de yani unikal bir istiqamətdir. Biz düşünürük ki, Kəlbəcər müvafiq infrastruktur qurulandan sonra həm daxili turistləri, həm MDB məkanından belə deyək, Kəlbəcərin köhnə vaxtlarını bilən insanların və yəni qayıdışı nəzərdə tutulur və əlbəttə ki 4-5 ulduzlu otellər tikilsə, yəni özəl şirkətlər orada otelləri tiksələr, Qəbələ kimi belə deyək, yaxın şərqdən turistləri qəbul edən bir məkana çevrilə bilər. Əslində növbəti 10 ildə elə bütün azərbaycanlıların da bütün turizmlə bağlı, istirahətlə bağlı planları məhz Qarabağla bağlıdır. Bizə səbirsizliklə gözləyir bir vətəndaş olaraq. Amma onu da vurgulamaq lazımdır ki, tarixən Azərbaycan multikultural dəyərlərə hörmət edən bir xalq olub. Və elə Kəlbəcərdə olan tarixi memarlıq abidələri də bunu deməyə təbii ki, əsas verir. Əlbəttə, orada Alban deməli, Qırmızı Manastır olsun. İrsi var, Xudavəng var və s. digərləri var ki, əlbəttə ki, onlar özlüyündə cəlb edəcəklər. Biz ümumi hesab belə proqnozlaşdırırıq ki, yaxın 4 il ərzində daxili və xarici turistləri nəzərə alsaq, Qarabağ bölgəsində ümumilikdə 1 milyon insan səfər edəcək. Amma əlbəttə ki, bu səfərlər hələ ki, xüsusi bir rejim var Qarabağda, yəni ki, keçid qaydaları var, təhlükəsizlik məsələləri var, infrastruktur qururuq, biz çox yüksək templərdən qururuq. Amma yəni ki, qurulduqca da gedirik və bu turizm üçün çox yaxşı bir imkanlar yaradır və artıq biz düzdür, hələ Kəlbəcərə aparmamışıq. Bu günlərdə artıq turizm sənayesi nümayəndələrini Ağdama aparmışdıq və yerində birbaşa, yəni bir var dövlət strukturları, bir də var ki, özəl strukturlar yerində dəyərləndirirlər potensialı, konkret marşrutlar düzürlər, konkret bazarları artıq öyrənməyə başlayıblar ki, kimi, nə vaxt, hara gətirəcəklər Qarabağı göstərmək. Çox gözəl, bunların hər biri bizi sevindirir və eyni zamanda Qarabağdan, Kəlbəcərdən danışırıqsa, biz tarixi memarlıq abidələri ilə yanaşı ilə Kəlbəcərin öz təbiətindən də danışmalıyıq. Dağlıq ərazidə olmağına baxmayaraq, zəngin flora və fauna aləmi var. Eyni zamanda təbiət də öz gözəlliyini oradan əsirgəməyib. Hesab edirəm ki, bu da turistlər oraya cəlb edəcək növbəti bir gözəllikdir. Mütləq, həm çayları bilirsiniz orada, həm hiking inkişaf etdirmək olar, həm rafting çayları çox gür və dağ çayları var və imkan verirlər ki, o növ turizmi, kənd turizminin orada inkişaf etdirilməsi, çünki bir çox kənd təsərrüfatı istiqamətləri Kəlbəcərdə inkişaf etdirilə bilər və inkişaf etdiriləcəkdir əlbəttə ki və təbiəti, meşələri çox zəngin meşələri var, çayları var və Kəlbəcərin hər şeyi var demək olar ki, qonaq qəbul edə bilsin. Çox gözəl. Hesab edirəm ki, bütün bu görülən işləri zamanda həyata keçirmək, yəni vaxtımız var əslində, zamanımız var və ərsəyə gətirdiyimiz işlərin hər biri Qarabağın inkişafına, Kəlbəcərin inkişafına xidmət edir. Vətəndaş olaraq biz də hər birimiz bunun üçün hazırıq və dörd gözlə belə deyə Turizm Agentliyinin gerçəkləşdirəcəyi layihələri yaxından izləyirik. Biz sizə təşəkkür edirik ki, bugün gəldiniz və Kəlbəcərlə bağlı bizə dəyərli məlumatları çatdırdınız. Xatırladım ki, studiyamızın qonağı Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Quluzadə idi. Elə geri gəlmişkən, bugün studiyamızda olan qonağımız Fərəh xanım da Kəlbəcərin sizin də bəhs etdiyiniz isti su, mineral sularını hal-hazırda çəkib nümayiş etdirmişdi. Böyük ekran vasitəsilə siz də izləyə biləcəksiniz. Çox sağ olun ki, gəldiniz. Mən elə Fərəh xanıma yaxınlaşım.